Kanadada məcburi evtanaziya ilə bağlı yeni qalmaqal yaşanıb. British Columbia ştatının əsas sağlamlıq sığorta şirkəti Fraser Health Care pensiya yaşında xəstələrə evtanaziya ilə bağlı reklamlar göndərməyə başlayıb. Kanada 2016-cı ildə evtanaziyanı qanunləşdirməyə və tətbiq etməyə başlayıb. Gələn ildən şirkət valideynlərin razılığı olmadan yeniyetmələr üçün də əl çatan olacaq. 2022-ci ildə evtanaziya ilə öldürülən xəstələrin sayı 13,5 min xəstəyə çatıb. Onların bir çoxu məqsədli şəkildə evtanaziyaya məruz qalıb. Həkimlərin sözlərinə görə müalicə üçün minlərlə pul xərcləməkdənsə 1-2 min dollar verib ölmək daha ucuzdur. Kanadalı həkimlər açıq şəkildə bəyan edirlər ki, evtanaziya vasitəsilə hər il 150-200 milyon dollar qənaət edə bilər. Həyata keçirilən evtanaziya sayəsində xəstələri sadəcə öldürməklə müalicə müddətini suni şəkildə azaltmaq mümkündür.